Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Mərhəmətli qəsəbəsinin girişində magistral yola yaxın, tam təmirli bütün əşyaları ilə bir yerdə satılan kupçalı, 4 otaqlı həyət evinə satışa çıxıb. İlk öncə evin daxilindən başlayıram videonu. Gördüyünüz bu hissə mətbəxidir. Evə daxil olarkən sol tərəfdə mətbəx yerləşir, koridor sistemi ilə tikilib. Daxil oluruq yataq otaqlarına. Gördüyünüz bu yataq otağı. Təkrar qeyd edirəm, bütün əşyaları ilə bir yerdə satılır. Sənəd torpağın kupçası var. Qiyməti 70 min manatdır. Real alıcılara da endirim olunacaq. Yerləşmə yeri də çox yaxşı yerdir. Qiyməti münasibdir, bazar qiymətinə uyğundur. Daxil oluruq qonaq otağına. Kombi istilik sistemi xətti də çəkilib. Səhifəmizdə əlaqə nömrəsi qeyd olunub. Əlavə hər hansı bir sualınız olsa, əlaqə saxlaya bilərsiniz. Çöl hissəni də təqdim edeyim sizə. Ümumi bir 18 sot torpa sahəsində inşa olunub. Şəxsi özü üçün tikilmiş həyət evidir. Evin qarşısında da balkonu var.